22 noyabr ədliyyə işçilərinin peşə bayramı günüdür. Bu münasibətlə Sumqayıtda tədbir keçirilib. Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsini ehtiramla yad ediblər. Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov ədliyyə işçilərini peşə bayramları günü münasibətilə təbrik edib. Onlara şərəfli peşələrində uğurlar arzulayıb. Daha sonra tədbir iştirakçıları Heydər Əliyev mərkəzi ilə tanış olublar. Bildirək ki, Azərbaycan ədliyyəsi ölkəmiz dövlət müstəqilliyini yenidən bərpa etdikdən sonra daha da çiçəklənib. Ümummilli lider Heydər Əliyev rəhbərliyi ilə ədliyyə sisteminin inkişafını təmin edən məqsəd yönlü geniş miqyaslı islahatlar həyata keçirib. Ulu öndərimizin bu sahəyə diqqətinin bariz nümunəsidir. Kimi, ədliyyə işçilərinə verilən dəyəri özündə ehtiva edən sərəncamı qeyd edə bilərik. Belə ki, 11 noyabr 2000-ci il tarixli sərəncam ilə təsis edilmiş 22 noyabr ədliyyə işçilərinin peşə bayramı günü ədliyyə orqanlarında və məhkəmələrdə böyük ruh yüksəkliyi ilə qeyd olunur. Ədliyyə sisteminin fəaliyyətinin təkmilləşdirilməsi, bu strukturda olan orqanların inkişaf etdirilməsi, əlbəttə ki, ölkə başçımız Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən uğurla aparılır və davamlı olaraq cəmiyyətə təqdim etdiyi islahatlar paketinin həyata keçirilməsində Ədliyyə Nazirliyinin də böyük rolu var. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.